Salam, Zəfər kursunun müəllimlərin işə qəbul imtahanı hazırlaşan və sertifikasiya imtahanı hazırlaşan müəllimlər üçün tərtib etdiyi sınaq toplusundan 4-cü sınağın izahına başlayırıq. Birinci sual, choose a correct variant, doğru variantı seçin. Many e-book, bu doğrudur. Many'dən sonra sayıla bilən tək isim gələ bilir. Many e-book bərabərdir. Many books. Bir doğrudur. İki yanlışdır. Act özündən sonra zərf tələb edən feildir. Lovely isə ly ilə bitən sifətdir. Əgər olsaydı to act in a lovely way, bu doğru olardı. 3 doğrudur. Capable sifətli sifətin qarşısında, yəni onun dərəcəsini azaldıb çoxaltmaq üçün, yəni müqayisə dərəcəsini düzəltmək üçün less-dən və more-dan istifadə edilə bilir. Yəni daha az bacarıqlı, bu doğrudur. 4 to come lately yox, to come late olardı. Gec gəlmək, son günlərdə gəlmək yox, gec gəlmək olardı. Yəni burada late olardı. Late də həm sifət, həm də zərfdə bilirik. 5 between the girls, between-dən sonra sayıla bilən cəm simgələr doğrudur. Ancaq 6 yanlışdır. Look, bağlayıcı feil özündən sonra sifət istəyir. Burada isə willingly zərfdir. Deməli, doğru cavabımız olacaq 1, 3, 5. A bəndi doğru cavabdır. İkinci suala baxırıq. Incorrect, yanlış istəyir. 1. Such a lot of money, saçdan sonra a lot of işlənə bilər və ondan sonra da sayıla bilən cəm yaxud sayılmayan isim gələr. Ona görə 1 doğrudur. Very many people, very many, much, very many, very much, very few, very little birləşə bilir və necə ki many-dən sonra sayılan cəm isim gələr, elə very many-dən sonra da sayılan cəm isim gələ bilir. Daha doğrusu gəlməlidir. 3-ə baxırıq. Every time, every-dən sonra sayıla bilən tək isim gəlir. Time-da bilirik ki, dəfə mənasında sayılır, ona görə 3 doğrudur. The most book yanlışdır. Mostun qarşısında o zaman sizə gələr ki, mostdan sonra sifət gəlsin. Ancaq burada isim gəlib, ona görə yanlışdır. 5 də doğrudur. Every və analizidən sonra sayılan tək isim gələr. Amma ortaya, yəni miqdar sayı girərsə, bu zaman cəm isim gələr. Ona görə 5 doğrudur. Bizdən yanlış istəyirdi. Yanlış yalnız 4 oldu ki, bu da C bəndidir. Üçüncü suala baxırıq. Complete sentence cümlə tamamlama. Gördüyümüz kimi the book cansız isimlə sonra demişik ki, ya which gələr, ya that gələr. Canlıdan sonra isə ya who gələr, ya that gələr. Yəni B bəndi olmaz. Biz isimdən sonra what yaza bilmirik. What əsasən feildən sonra gəlir. Və ikinci tərəfdə də yəni cümləni qurarkən, ikinci tərəfdə cümləni tamamlayarkən düzgün söz sırası olmalı. Yəni mübtədə sonra xəbər olmalıdır. Ona görə də C səhvdir. Burada has he-dən əvvələ keçib, yanlışdır. Y də yanlışdır. Has keçib he-dən əvvələ sual forması yaradıb. D ona görə yanlışdır ki, has, have, has feilinin, yəni var olmaq, malik olmaq feilinin inkarı has notla düzəlməz. Do not, does notla düzələrdi. Burada olmalı idi ki, the book that he doesn't have olardı. Kitab hansı ki onun yoxudur, qədim əsrlərə gedib çıxır və yaxud da onun varı da ki, qədim əsrlərə gedib çıxır, qədim dövrlərə gedib çıxır. Ona görə doğru variantımız olacaq bəndi. Dördüncü suala baxırıq. Incorrect'i soruşur. I wanted to know how it had happened. Bu doğrudur. Çünki bağlayıcıdan sonra mübtədə xəbər gəlib, düzgün söz sırası gəlib. B bəndi tildən, yəni toxudan sonra zət gəlməz. Amma buradakı zət, yəni bağlayıcı deyil. Buradakı zət işarə vəzlidir. Deyir ki, müəllim o şagirdin vaxtında dərsdə olmağını dedi. Buradakı yəni zət bağlayıcı olmadığına görə yəni gələ bir doğrudur. C bəndinə baxırıq. Burada where the key was put olardı. Çünki düzgün cümlə söz sırası lazımdır burada. Nəqli forma, yəni mübtədə sonra xəbər gələrdi. Ancaq burada was keçib the key-dən önə, ona görə yanlışdır. I know that know-dan sonra zət gəlir, amma want to know-dan sonra zət gəlməz. Deməli, bu doğrudur və sırada yəni mübtədə xəbər gəlib. The thieves have been caught. Bu doğrudur. Baxırıq Y-yə. The things deməli cəmdədir və xəbərimiz də are. Cəmdə olduğunu görə bu da doğrudur. Bizdən yanlış istəyirdi. Yanlış olan yalnız C-dir. Beşinci suala baxırıq. It is time. Əgər it is time-dan sonra feil gələrsə, dolu infinitiv formasında olacaq. It is time to go. Bu doğrudur. It is time-dan sonra əgər mübtədə gələrsə, yəni cümlə gələrsə, bu zaman past simple olar. Gördüyümüz kimi it is time, I still went. Bu da doğrudur. It is time-dan sonra üçüncü sualda cümlədə deməli mübtədə gəlib, deməli burada go yox, went oları, past simple oları 3 yanlışdır. 4-də it was time-dan sonra cümlə gələrsə, bu zaman past perfect olardı. Ona görə bu da doğrudur. It is time-dan sonra past simple olardı. Burada ama past perfect yazılıb, yanlışdır. Bizdən doğruları istəyir. Olacaq 1, 2, 4. Daha doğrusu 1, 2,
Bəli, 1, 2, 4 doğrudur. 5-dəki burada əgər visited olsaydı doğru olardı. 6-cı suala baxırıq. Doğrunu istəyir. If only your sister had answered the question correctly. Burada had answered olmazdı. Çünki if only'dən sonra əgər burada bir bizi keçmişə aparan bir zaman göstəricisi olsaydı, o zaman past perfect işlələrdi. Burada past simple olmalıydı. Ona görə bir yanlışdır. I wish you entered the university. Bu doğrudur. Bu işdən sonra mübtədə gəlib. Belki past simple işlənib doğrudur. If I had enough experience, I would do that work. Burada if'dən sonra keçmiş sadə var had. Digər tərəfdə would var. Doğru yazılıb. Və I would rather-dən sonra past simple gələrdi. Mübtədə olduğuna görə mübtədədən sonra daha doğrusu burada take yox, took olardı. Deməli 4 yanlış, doğru variant 2, 3. Deməli doğrudur. Baxırıq 7-ci sualımıza. It is a sports car. İki isim yanaşı gələrsə bilirik ki, ikinci isim əsas isimdir və burada car sayılan tək isimdir, qarşısına artikel verilib. Ona görə bu doğrudur. Bizdən sualda incorrect'i soruşur. It was a 7 steps ilə də bu yanlışdır. Çünki trenin sağında solunda nə cəm isim olmaz, nə də ki yəli hal olmaz. Ona görə yanlışdır. 3-də kəsir sayı, əgər kəsir sayından sonra cəm isim gəlirsə xəbər cəmdə olar. Burada görürük ki, monkeys cəmdədir. Ona görə də səhvə cəmdə verib, xəbər cəmdə doğrudur. My family enjoys scuba diving, so nearly every vacation we go on a diving trip. Burada family bilirik kollektiv isimdir və xəbər cəmdə də olur, təkdə olur. Əgər ailəni bütöv nəzərə tuturuqsa, bu zaman xəbər təkdə, üzvlər nəzərə tuturuqsa, xəbər cəmdə olur. Təbii ki, burada mənim ailə üzvlərim scuba divingi xoşlayır. Burada xəbər cəm olardı, ona görə 4 yanlışdır. 5-də isə ofdan sözündən əvvəl xəbər sözündən əvvəl gələn mübtədə deməli söz təkdə gəldiyinə görə xəbər was olardı, were olmazdı. 5 yanlışı. Bizdən elə yanlışları istəyir. 2, 4, 5 deməndə olacaq doğru cavab. 8-ə baxaq. Doğru sözünü istəyir bizdən. Sözünlə bağlı olan bir sualdır. To believe imlə işlənər 1 doğrudur. To believe in somebody, kimisə sözünə inanmaq, sözlərinə inanmaq. 2, have been to'landım, bu da doğrudur. A great help, burada to olmalı. Əgər help sözü özü feildirsə, bu zaman özündən sonra to gəlməz. Ancaq isimdirsə to gələrdi və burada helpdən sonra to olmalı. Çünki burada isim funksiyasında işlənib, ona görə 3 yanlışdır. To die of hunger, burada yəni F hərfi B-dən olmalıydı, acından ölmək. Ona görə yanlışı. Döyüşdə ölmək isə to die in the battle, bu doğrudur. Bizdən doğruları soruşur. 1, 2, 5 A bəndə olacaq. Doğru cavab. 9-cu suala baxırıq. My niece solved the sum. Mənim bacım qızı çalışmağına, yəni tapşırıq öz etdi. Burada belə olur. Ya olmalıdır. Məsələn, deyirəm ki, mən özüm by myself tək başına, ya da ki on my own. Deməli, by'dan sonra qayıdış əvəzliyi gəlməlidir. Burada 2 yanlışdır. Burada olmalıydı, by herself olmalıydı. Ona görə elə burada by herself var, 6 düzdür. By her own olmaz, by'dan sonra qayıdış əvəzliyi gəlməlidir. 3 də yanlışdır. Herself özü etdi. 5 doğrudur. On her own, yenə ondan sonra gördük ki, qayıdış əvəzliyi gəlmir, ona görə doğrudur. Bir də ki, mənim bacım qızı tapşırığı özü etdi. Deməli, tapşırığın özünü etdi. Deməli, 1, 4, 5, 6 deməli doğru cavabdır. Baxırıq 10-cu suala. Doğrular istəyir. Sisters of his are students. Ofdan əvvəl cəm isim gəlib, ona görə cəm xəbər 1 doğrudur. A species of this plant needs. Bilirik ki, species həm təki cəmi eyni olan isimdir və qarşısında artikel olduğuna görə deməli bu təkdəymiş. Xəbərdə təkdə olub, needs olub, ona görə bu doğruymuş. This species of plant, ofdan əvvəl species, yəni təki cəm eyni olan isimdir, amma onun qarşısına this gəldiyinə görə 5 hərfli. Deməli bu cəmmiş. Xəbər də cəmdə verib, need verib, bu da doğrudur. Can you give me the list of the English speaking peoples, İngilis dilində danışan xalqların siyahısı? Bu da doğrudur. Xalqlar, yəni people, insanlar mənasında bilirik ki, özü cəmdədir, amma xalq mənasında təkdədir və onun cəmdə peoples olur. Bu da doğrudur.
Və baxırıq this works has been opened lately. Bu da doğrudur. Çünki burada works zavod mənasında təkdədir, qarşısında this gəlib və təkdə olduğuna görə də has been opened lately doğrudur. Deməli cümlələrin hamısı doğru imiş. Nə qədər neçə dənə variant doğrudur? 5 variantdan 5-i də doğru imiş. Keçək 11-ə. 11-də burada trenin biri artıq düşüb, səhv düşüb. Yəni bu olmamalıydı bu tren. Deməli, to they race bu doğrudur. Room 11 olmalıydı. Əgər ismin qarşısına sıra sayı gələrsə, məsələn, birinci otaq deyəndə deyirik ki, the first room. Ancaq otaq 1 desək, room 1 deyəcək. İsimdən sonra miqdar sayı gələrsə, bu zaman article, the article-ın istifadə olunmaz. 2 yanlışdır. To have a big breakfast. Breakfast, supper, bunlar artiklsız işlənir, amma təsvirici təyin olanda o zaman article işlənir. Deməli, 3 doğrudur. İngilislər, the English doğrudur. South of Africa, oflu birləşmənin birinci tərəfi həmişə Z olur. The South of Africa olardı, ona görə bu yanlışdır. Doğruları istəyir bizdən 1, 3, 4. On ikiyə baxaq. Burada doğru variantlar istəyir. Birinci, some students don't know my name. Some bəzi mənasında inkar cümlədə işlənir. Yəni, some don't, yəni notdan sonra işlənməz. Notdan sonra yəni en işlənir. Amma notdan əvvəl en əvəzinə some işlənir. Deməli, bir doğrudur. Could you give me some advice? Bildiyimiz kimi some təklif xahiş cümlələrində işlənə bilir. Sual cümləsində işlənir. Təklif xahiş bildirərkən. Deməli, ona görə 2 doğrudur. Any students known this. Burada eni istənilən mənada. İstənilən şagird bu sualı bilir. Bu da doğrudur. I don't have, bu yanlışdır. Çünki problem sayılan tək isimdə bunun qarşısında article olardı. I don't have a lot of problems. A lot of inkar cümlədə işlənməz. Deməli 1, 2, 3 cəbəndə olacaq doğru cavabımız. 13-cü suala baxırıq. Another 10 days, another'dan every'dən sonra sayılan tək isim gəlir, ancaq ortaya miqdar sayı girərsə, bu zaman cəm isim gəlir. Bir doğrudur. As a candidate, azədən sonra ya sayılan cəm gəlir, ya da sayılmayan gələr. Bu da doğrudur. No'dan sonra any gəlməz, article gəlməz, some gəlməz. Ona görə 3 ilə 4 yanlışdır. Doğru olacaq 1, 2 deməndi. 14-cü suala baxaq. Causative testidir. İcbar növ. She will have her book covered. Doğrudur. Have-dən sonra əgər cansız isim gəlirsə, bu zaman feysət 2 gələr. Bu doğrudur. 2-də the housewife has had a garden boated. Bu da doğrudur. Deməli, have-dən sonra has had-dən sonra da indiki bitmiş zamandadır. Deməli, cansız isim gəlirsə, voted. Feysət 2 gəlməlidir. Bu da doğrudur. 1, 2 doğrudur. 3-də the teacher got the student, əgər getdən, have-dən sonra canlı isim gələrsə, getdən sonra canlı isim gələndə to ilə işlənər, to describe olmalıydı. Have-dən sonra gələndə isə to-suz məsdər işlənərdi. Burada to describe olsaydı doğru olardı. The boys got their cars, burada görüb getdən sonra, yəni keçmiş zaman got-dan sonra cansız isim gəldiyində burada repeat, feysət 2 gələrdi. Ona görə 4 də yanlışdır. Deməli 1, 2 yebəndə olacaq doğru cavab. 15-ci suala baxırıq. Doğruları isə millions of viewers bu doğrudur. Yəni tək olarkən qarşısında a milyon, a hundred, a thousand işlənir. Cəmdə də ki o zaman cəmlənir ki özdən sonra of gəlsin və cəm isim gəlsin doğrudur. $500 olmalıydı. Sonra Second Street bu doğrudur. Sıra sayı qısa şəkildə yazılırkən qarşısında Z işlənməz. 4 yanlış A100 mənası olardı. 100,000 milyon bunlar tək işlənmir. A100, 100, 200 bu cür işlənərdi. A few thousand people bu doğrudur. Demək bizdən doğruları istəyirdi. 1, 3, 5. A bəndi olacaq doğru cavab. 16-cı suala baxaq. Bildiyimiz kimi make late feilləri özündən sonra gələn feili to-suz, yəni heç nəsiz, ing-siz tələb edir. Amma ifadələr var ki, birləşmələr make a bonfire, make an effort, bunlar da to ilə işlənir və məcbur etmə mənasında olarkən bu zaman to-suz işlənir. Baxır ki, birinci she made a bonfire to job, bu make-li ifadədir, bu doğrudur.
They were made to sign. Bu da doğrudur. Make məcbur etmək mənasında tusuz işlənir, amma məchul növdə işlənərkən özünə sonra to tələb edir. Bu məchul növdə də onun da məchul növdə olduğunu made feilindən əvvəl gələn to be-dən görürük. Məchul növdə və to ilə verib doğrudur. Və 3-də we or were made görürük məchul növdədir. Were var burada və to come olmalıdır. 3 yanlışdır. Don't make your son does olmazdı. Burada yəni do olmalıydı. Çünki o uzlaşmaya da, yəni şəxsi əhəmiyyətə görə dəyişə bilmir. 1-2 doğru cavabımız B bəndidir. 17-ci suala baxaq. All the teachers, including the principal, consent to it. Bu yanlışdır. Including-dən əvvəl gələn bizim əsas mübtədamız all the teachers-də. Bu cəmdədir. Ona görə xəbərimiz cəmdə consent yox, consent olardı. Bir yanlışdır. $100 I think is too much for it. Bu da doğrudur. Bildiyimiz kimi mübtədə əgər məbləğ, ölçü bildirən sözlərlə ifadə olunursa, bu zaman xəbər təkdə olar. Bu da doğrudur. Və the students each-dən sonra sayıla bilən tək isim gəlir. Ancaq isimdən sonra, cəm isimdən sonra each gəlirsə, bu yəni uzlaşmada iştirak eləmir. Burada yəni ondan əvvəlki sözə baxırıq. Students cəmdir deyə xəbər cəm olmalıdır. Ona görə 3 yanlışdır. The rest of dollars, the rest of'dan sonra cəm isim gələndə deməli xəbərdə cəm dolar doğrudur. 4 hür verib. The blind are people who don't hear doğrudur. Bu isimləşmiş sifətdir. Cəmdə ona görə are people olmağı doğrudur. Xəbərin cəm olmağı doğrudur. Deməli doğrular olacaq 2, 4, 5. 2, 4, 5 C bəndi doğru cavabdır. Keçək 18-ci suala. To work hard, səylə çalışmaq. Doğrudur. Hard bilirik həm sifətdə, həm zərfdə. To work hardly demək olar ki, çalışmamaq, amma hardly'nin yeri feildən əvvəldir. Ona görə yanlışdır ki. Hard work, çətin iş, bu sifət olduğuna görə ismin qarşısında işlənib doğrudur. High valued yanlışdır. Çünki sifətin qarşısında zərf gəlir, düzdür. High zərfdir, amma onun mənası hündür mənasında, yüksəkdən mənasına gedir. Amma burada yüksək dərəcədə dəyərləndirilmiş yəni demək istəyib, ona görə orada highly olmalı. Yəni tərcümə baxımından da yanlışdır. Doğru olacaq 1-3, A bəndi doğru cavabdır. 19-a baxaq. Düzgün olanları istəyir. She does good. Yanlışdır. Çünki do özündən sonra zərf tələb edən feildir. Burada good verib yanlışdır. 2, yenə həmin qaydaya əsasən does'dan sonra burada gəlməlidir. Zərf will gəlməlidir. Yanlışdır. Amma to be-dən sonra she is good at her English. Bu doğru. To be-dən sonra sifət gələr. Bu doğrudur. She is well olmazdı. To be-dən sonra sifət gələrdi. Well yox, good olardı. Yanlışdır. She does well. Bu doğrudur. Do, yəni özündən sonra əsas feil olduğuna görə özündən sonra zərf tələb edir. Doğrudur. Doğru variantımız 3, 5. Y bəndi doğru cavabdır. 20-ci suala baxırıq. Düzgünləri istəyir. Did you used to? Used to bilirik ki, özündən sonra feil, yəni ing-siz feil tələb edir. Bu doğrudur. Yəni sualda did keçir əvvələ. Bu zamanda used'un sonundakı d hərfi düşür. Doğrudur. To be used to'dan sonra isə gerund gələr. Yəni ing-li feil gələr. Bu doğrudur. Deməli A keçib qabağa. To be used to imiş. Yəni sualda A keçibdir qabağa. Demək ki də doğrudur. To be used to'dan sonra listening. Yəni ing-li söz gələr. Bu da doğrudur. I was used to be used to swimming olmalıydı. Yanlışdır. The teacher used to explain olmalıydı. Çünki used to'dan sonra feil, məsdər gəlir. Doğruları istəyir. 1, 2, 3. D bəndi doğru cavabdır. Düzgün inkar cümləni istəyir bizə. Make him not to smoke. Bu yanlışdır. Çünki deyir ki, onu məcbur et ki, siqaret çəkməsin. Make özündən sonra gələn feili tusuz tələb edir. Ona görə yanlışdır. Don't make him, bu da yenə yalan danışmağa məcbur etmə deyərkən make'dən sonra gələn bunlarda to işləməməlidir. Don't raise your hand without any reason, heç bir səbəb olmadan əlini qaldırma. Bu doğru olacaq. Don't let her disturb olmaz, disturb olardı. Yəni burada letdən sonra gələn feil uzlaşmaya, yəni kəmiyyətə, şəxsə və zamana görə dəyişmir. Ona görə yanlışdır. Disturbs axırında S olmamalıydı. Don't rise such a heavy bag. Burada rise təsirsiz feildə özündən sonra tamamlıq tələb etmir. Qalxmaq yox, qaldırmaq olardı. Bu da yanlışdır. Doğru cavabımız oldu C bəndi.
22-də feil sifət 1 olan cümləni istəyir. 1 olmaz, bir də avoid özündən sonra gerund tələb eləyir. Yəni orada gələn gerunddur. Don't touch the things like, bu deyir ki, stolun üstündə olan əşyalara toxunma, yəni dayanan əşyalar, burada hansı əşyalar dayanan, bu feil sifət 1-dir. Əgər gerund olsaydı qarşısında söz önüsü olardı, ona görə 2 doğrudur. Laughing bitterly he went away, acı-acı gülərək o getdi, tərz hərəkət zərfidir və feil sifət 1 ilə ifadə olunub. Əgər gerund olsaydı qarşısında söz önüsü olardı. The buildings deməli sonunda S var və qarşısında Z artiklar, bu verbal noundur, feildən düzəlmiş isimdir. Deməli bizə lazımdır 2-3 doğru cavabımız olacaq. 2-3 feil sifət 1. 23-də üzr istəyirəm, modal feillərlə bağlı olan bir testdir. Have had to, have to-nun bitmiş zamanı have had to, bunun sualını düzəldərkən have önə keçməz. Və necə olardı? Have keçərdi, sadəcə had ilə birlikdə keçməzdi də. Yəni have-in özünün sualını düzəldəndə, məsələn deyirəm I have to go, bunun sualını düzəldərkən do I have to go deyirik, amma bitmiş zamanda have özü keçir qarşıya. Burada bitmiş zamandır. Amma had to ilə birlikdə yox, təkcə have keçərdi qarşıya, ona görə bir yanlışdır. 2-də need, yəni modal feil, əgər modal feilsə bu zaman to-dan istifadə olunmazdı. Ona görə yanlışdır. Need doğrudur, modal feilin sualı özü ilə düzəlir, need qarşıya keçir və to-dan istifadə olunmayıb. Deməli 3 doğrudur. Must da doğrudur. 4-cü. Ought to yanlışdır. Çünki bu əgər yəni sualı qarşıya keçirərkən təkcə ought keçər, to ilə birlikdə keçməzdi. 6-da da ki, have to-nun sualını biz to-da düzəlirik. Have to qarşıya keçməzdi. Deməli doğru cavablarımız 2 dənə doğru cavab oldu. 3, 4, B bəndi doğru cavab olacaq. After the film I left home. Görürük ki, biz ikinci tərəfdə keçmiş sadə zaman var və keçmişlə uzlaşır. Ona görə keçmiş zamanları götürürük. Past perfect, past simple 2, 4. Bu da eləyəcək B bəndi. Yirmi 5-ci suala baxırıq. She behaved as, behaved özünün sonra zərf tələb edir. Attentively olacaq, zərfdir. In a friendly way, zərfdir. Və bir də sadly, bu da zərfdir. Ancaq friendly sifətdir, sonra ly ilə bitən sifətdir. Doğru cavabımız 1, 3, 4. D bəndi olacaq doğru cavab. Nida cümləsini soruşur bizdən. 1 doğrudur. Deməli, burada will, quyu deməkdir, isimdir, qarşısında sifət, sifətin qarşısına zərf gəlib. Doğrudur. 2 də doğrudur. Burada cowardly sifətdir. Coward isimdir və sonuna ly artırarkən bu sifət düzəlir. Ona görə 2 də doğrudur. 3 yanlışdır. How'dan sonra isim gəlir. Coward özü isimdir. How'dan sonra isim gəlməz. Ya sifət ya zərf gələrdi. 3 yanlışdır. What a highly developed country you have. Bu da doğrudur. Country'nin qarşısına developed gəlib, onun da qarşısına zərf gəlib. Doğrudur. How angrily the teacher looked. Looked görünmək bağlayıcı feildir və o sifət tələb edir. Angrily yox, angry olardı. 5 yanlışdır. Doğrular 1, 2, 4. C bəndə olacaq doğru cavabımız. 27-ci suala baxaq. Doğruları istəyir. Bilirik ki, taksi ilə buy taksi, amma buy the taksi deyərkən taksinin yanında. Burada getməkdən söhbət getmir. Dayanmaqçı deməli taksinin yanında dayanmaq. Buy the taksi, bu doğrudur. To speak in a whisper, bu da qəlib ifadədə artikel keçində deyirik ki, to speak in a whisper, pıçıltı ilə danışma, yəni bu hazır bir ifadədir, yəni elə işlənir, doğrudur. To sit at the table, stol arxasında oturmaq, bu da doğrudur. To sit in armchair, kresloda oturmaq. Stulda oturmaq deyərkən on the chair deyirik, divanda on the sofa, ancaq kresloda in armchair deyirik. 4 doğru. Deməli 1, 2, 3, 4 hər biri doğrudur. 28-ci suala baxırıq. Deyir ki, sualın olarkən məndən soruş, sualın olanda məndən soruş. Because of olmaz, because of'dan sonra cümlə gəlmir və after, as if də ki, tərcüməyə görə doğru deyil. Yəni, əgər sualın olarsa məndən soruş, sualın olanda məndən soruş, 2, 3, B bəndə doğru cavab olacaq. 29-cu suala baxırıq. Neçə dənə verilmiş sözlər neçəsi sifətdir. Coward bu isimdir. Sifət olması üçün sonuna ly artırmaq lazım idi. Willing, istəkli bu sifətdir. Late həm sifətdir, həm zərfdir.
Early həm sifətdir, həm zərfdir. Lately zərfdir. Firm sifətdir, bərk, möhkəm. Feyə ədalətli, bu da sifətdir. Deməli, 1, 2, 3, 4, 5 debəndə olacaq. Doğru cavab. 30-cu suala baxaq. Passive voice məchul növü istəyir. No plans have, burada have been məchul olması üçün have been olmalıydı. Have been flour işləyir, yanlışdır. The objects about 2 years ago are inside. Burada məchul növü yoxdur. Yəni məchul növü olması üçün to be feil 2 olmalıydı. Yoxdur. They were let to go. Bu da yanlışdır. Let feili məchulda işlənmir. Əvəzinə allow, permitdən istifadə edirik. What are these shoes made of? Bu doğrudur. Bu ayaqqabılar nədən hazırlanıb? Is the house located? Burada to be located in, to be located in, to be situated in, to be tied. Bunlar feilin özüdür. Yəni məchul oxşayan bir oxşuyur, ancaq məchul deyil, feilin özüdür. Ona görə 5 məchul hesab olunmur. Və bu 6-sı doğru deyil. Bu şagird sənin tərəfindən yoxlanılır. Bu doğrudur. Deməli, burada is də var, to be də var, feil 2 də var. Doğru cavablarımız olacaq 4, 6. Debəndə doğrudur. 31-ci suala baxaq. Altına xətt çəkilmiş sözə sual verir. We accepted his proposal. Biz onun təklifini qəbul etdik. Keçmiş zamanda olan cümlədir və mübtədiyə sual verərkən köməkçi fiilin istifadə olunmur. Zaman da öz yerində qalır. Who accepted his proposal doğru olacaq. Çünki burada mübtədiyə sual vermişik, ona görə köməkçi fiilin istifadə olunmayacaq. 32-ci sualda cavab gör ki she did, yəni yuxarıdakı cümlə hansı cümləymiş ki, onun sualı didlə düzəlirmiş ki və təsdiq cümləymiş. Və baxırıq. Who need to bu ki indiki zamanda olduğuna görə, amma biz cavabı didlə vermişik, ona görə bu yəni do olsaydı düz olardı. A yanlışdır. Did have to, B bəndə doğru olacaq. Kim bu evi almalı oldu? Bu doğrudur. Bunun sualını düzəldərkən biz diddən istifadə edirik. C yanlışdır. Who needs olardı. Who need modal fiildir və bunun sualı indiki zamanda olduğu do ilə da azlan necələrdir. Ona görə C də yanlışdır. Who needs to buy olardı burada. Əgər bu yəni əsas feildir, özündən sonra to gəlir. Çünki sonunda S var. Və bunun da cavabını verəndə do ilə da azlan verərdik. Didlə verməzdik. Və who had to buy this house. Burada biz yanlışlıq etdik. Burada B bəndə olmayacaq. Çünki mübtədiyə sual verin köməkçi fiil istifadə olmuruq. Biz qeyd etdik. Ona görə B doğru deyil. Deməli, burada A yanlışdır ona görə ki, need to əsas feildir və bunun indiki zamanda olduğuna görə aşağıda do olar. Bu getdi. B bəndə ona görə yanlışdır ki, mübtədiyə sual verib deyə kim bu evi almalı oldu? Burada diddən istifadə olmaz, birbaşa feil gələr. B yanlışdır. C də ona görə yanlışdır ki, bu modal feildir və bunun sualı do ilə dazlanacaq. Aşağıda bizə do daz lazım idi. Və D də modal feil deyil, bu əsas feildir və özünün sonra to gələrdi. Həm də indiki zamanda da yuxarıdakı bizim cavabımız keçmiş zamanda. Elə doğru cavabımız olacaq Y bəndi. Who had to buy? Had to-nu bilirik ki, sualı didlə düzəlir. Ona görə də cavab doğrudur. Y bəndi doğru cavabdır. Baxırıq 33-cü suala. Of these teachers has known the correct answer. Of'a baxırıq, deməli, burada üçündən heç biri deyəndə bildiyimiz kimi neither iki obyektdən, iki şəxsdən heç biridir, amma nan 3 və daha çox ondan heç biridir və burada yəni 3-ü gördüyümüzə görə, yəni qabarıq cavabımız var, ona görə nan olacaq. Yəni digərlərindən ondan sonra of olmaz, törmədən sonra of olmaz. Neither ilə nanın arasında qalırıq. Neither də 2 nəfər arasında olsaydı olardı. 34-cü suala baxaq. Make all of the students write his own essay. Əgər olu yazsaq ora, digər tərəfdə his yox, z olardı. Ona görə yanlışdır. B bəndi doğrudur. Hər birinə icazə ver, yazsın öz essesini. C-də əvvəldən sonra of gəlməz, yanlışdır. D olması üçün də burada z onun essays cəmdə olardı. Both yazsaz yenə həmin şeydir. Z-dən sonra essays cəmdə olardı. 35-ci suala baxaq. I wouldn't mind, wouldn't mind'dan sonra C gələr, doğru cavabımız olacaq D bəndi.